Azərbaycanda 1995-ci ildən keçirilən parlament seçkilərinin hamısında hakim yeni Azərbaycan partiyası daha çox yer tutub. Ölkənin əsas müxalif partiyaları isə çox az sayda üzvlə yalnız 2010-cu ilə qədər parlamentdə təmsil oluna biliblər. Yalnız 11 il sonra Azərbaycan müxalifət partiyalarından təkcə birinin bir üzvü Milli Məclisə seçilib. Bəs bu geriləmə necə baş verdi? Necə oldu ki, müxalifət parlamentdən bu qədər uzaqlaşdırıldı? İndiyə qədər Azərbaycanda 6 dəfə parlament seçkisi baş tutub və bunların böyük əksəriyyətində seçki pozuntuları müşahidə olunub. Siyasi baxımdan ən fəal parlament seçkisi isə 2005-ci ildə baş tutub. Bu dövrdə digər ölkələrdəki narıncı inqilablar Azərbaycandakı siyasi mühitə də təsirini göstərmişdi və müxalifət seçkiyə azadlıq bloku ilə qatıldı. Həmin blokda olan müxalifət partiyalarına Müsavat Partiyasına namizədləri Milli Məclisə yer tuta bildi. Bundan sonra 10 il ərzində Azərbaycandakı müxalifət partiyalarının namizədləri mandat ala bilmədi. Hakimiyyət parlamentdə müxalifətin həmişə təmsil olunduğunu desə də, siyasi fəallar onu cib müxalifəti hesab edir. ABŞ Dövlət Departamentinin 2021-ci ildə yayımladığı hesabatda da deyilir ki, 2010-2020-ci illər ərzində parlamentdə müxalifət təmsil olunmayıb. 2020-ci ildə keçirilən növbədən kənar parlament seçkilərində isə yalnız bir nəfər Real Partiyasından namizəd mandat ala bilib. Partiyanın sədri İlqar Məmmədov bunun səbəbini belə açıqlayır. Həm partiya mübarizə aparıb, həm də hakimiyyət siyasətini bir qədər dəyişmək istəyib. Qismən ona görə ki, biz mübarizə apardıq və parlamenti təmsilçiliyi qazandıq. Qismən ona görə ki, hakimiyyət bir qədər siyasətini dəyişmək istəyir və ölkənin iqtisadi durumu çətinləşdikcə, parlamentin daha etibarlı, daha xalq tərəfindən daha inanılacaq qərarların verilməsini istəyərdi və təsadüfi deyil ki, parlamentdə müxalifət olaraq yer qazanandan sonra hakimiyyət həm də partiyalar arası dialoqa da başladı. Bu niyyətdə nə qədər səmimidir hakimiyyət və hara qədər gedəcək, həqiqi mənada tam demokratik bir seçki prosesi gələcəkdə biz iştirakçısı olacaq mı? Bu hələ sual altındadır. Müxalifət partiyaları parlamentdə təmsil olunmağa əsas maniyyə kimi seçkilərin qeyri-demokratik keçirilməsini əsas göstərir. Müsavat Partiyasının başqanı Arif Acılı isə deyir ki, proporsional seçki sisteminin ləğvindən sonra vəziyyət daha da pisə doğru dəyişib. Bundan sonraki mərhələdə yalnız 2005-ci ildə seçkilərə bənzər bir proses keçirildi və həmin dövrdə Müsavat Partiyasının 5 nümayəndəsi Azərbaycan parlamentinə düşdü və hakimiyyət xüsusilə parlamentdə təmsil olunan siyasi partiyaların dövlət büdcəsindən maliyyələşdirilməsi ilə əlaqədar konstitusiya maddəsinin işə düşməsindən sonra gerçək müxalifət partiyalarını parlamentə buraxmadı. Müxalifət partiyaları parlament seçkilərinin hamısında iştirak etməyib. Onlar bir neçə seçkini boykot edib. Sonuncu parlament seçkisi də əksər partiyalar tərəfindən boykot olunub, amma onların ayrı-ayrı üzvləri seçkidə namizəd kimi iştirak edə bilib. Namizədi parlamentə seçilən Real da daxil olmaqla müxalifət partiyaları seçkinin pozuntularla müşahidə olunduğunu deyib və bundan şikayət edib. Amma nəticə dəyişməyib. 2020-ci ilin fevralında seçkilərin ilkin nəticələri elan olunduqdan sonra bir çox müstəqil namizəd günlərlə MSK önündə etiraz aksiyası etsə də, yenə də vəziyyət dəyişmədi. Bundan əlavə, seçkilərdən artıq bir ildən çox vaxt keçsə də, Milli Məclisdə boş qalan 5 yerə təkrar seçkilər hələ də keçirilməyib. İlqar Məmmədov deyir ki, 5 yer üçün keçiriləcək təkrar seçki həm də hakimiyyət üçün fürsətdir ki, dəyişiklik istəyində nə qədər səmimi olduğunu göstərsin. Azərbaycan hakimiyyəti üçün də bu seçkilər, qarşıdakı o təkrar 5 dairə üzrə təkrar seçkilər bir yaxşı fürsətdir ki, xalqa nümayiş elətdirsin. Həqiqətənmi o seçki dəyişikliyi, demokratik dəyişikliyi Azərbaycanda istəyir və bunun üçün partiyaları və hətta ictimai təşkilatları dialoqa cəlb edir? Yoxsa bu bir keçici siyasi ritorikaydı. Bütün parlament seçkilərində hakim partiya qalib gəlsə də, həm müsavat, həm də real sədrləri hesab edir ki, müxalifətin az üzvlə olsa da Milli Məclisdə təmsilçiliyi vacibdir. Çünki belə olan halda şəxsi və ya hər hansısa bir partiya təşəbbüsü ilə hazırlanan qanun layihəsinin Milli Məclisdə müzakirəyə çıxarılmağı üçün 40 min imza toplamağa ehtiyac yoxdur. İstər dövlət büdcəsinin müzakirə olunmasında, istər ümummilli məsələlərə aid olan məsələlər müzakirə çıxarılarkən Müsavat Deputat Qrupu müəyyən təkliflər irəli sürürdü. Eyni zamanda Müsavat Deputat Qrupu qanunvericilik təşəbbüsü qaydasında həm təhsil sahəsində, dövlət büdcəsinin müəyyənləşməsi məsələlərində, səhiyyə sahəsində, sosial sahədə və digər məsələlərlə əlaqədar olan proqramlar qəbul olunarkən və ya bu məsələlər müzakirə edilərkən təkliflər irəli sürür. Eyni zamanda deputat qrupumuz vasitəsilə biz qeyd etdiyim sahələr və digər taleyüklü məsələlərlə bağlı
konkret qanun layihələrini qanunvericilik təşəbbüsü ilə Azərbaycan parlamentinə təqdim edirdik. Və biz bu payız sessiyasında bir neçə qanunvericilik layihəsi ilə çıxış edəcəyik. Hüquqi baxımdan üstünlük budur. Və eyni zamanda biz demişik ki, hər hansı bir ictimai təşkilatlar, qurumlar, başqa təşkilatlar, qanunvericilik təşəbbüsləri varsa, onlar bizim parlamentdə təmsilçiliyimizdən istifadə etsinlər. Onlar qanun layihələri yazsınlar, bizə təqdim eləsinlər, biz onu bəyəniriksə, bizim adımızdan Milli Məclisdə müzakirəyə çıxarılsın, gündəm təyin edilsin. Azərbaycanda növbəti parlament seçkiləri 2025-ci ildə keçiriləcək və bu seçkidə hansı partiyaların boykot və ya iştirak qərarı verəcəyi və seçkinin nə ilə nəticələnəcəyi hələ ki məlum deyil.